İran Qarabağda terrorçu rejim üçün mənzillər tikir. Asif Nərimanlı şok açıqlama etdi. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizi yetərincə like edin ki, erməni dığaları xəbərimizi spam etməsin. Onlara 44 günlük müharibədəki kimi gücümüzü virtual xəbərdə də göstərək və like edək. Öncədən təşəkkürlər. İran Xocalıda separatçı terrorçu rejim üçün mənzil tikir. Yeni Sabah az xəbər verir ki, bu barədə siyasi ekspert Asif Nərimanlı bildirib. Onun sözlərinə görə Ermənistan mediası yazır ki, Əsgəranda mənzil inşa olunmasında İran vətəndaşları da iştirak edirlər. Separatçıların nümayəndəsi Artur Qriqoryan İrandan gələnlərin fars olduğunu deyib. Bu təsdiq edir ki, İranın Qarabağda separatçı terrorçu rejimə dəstəyi təkçi qanunsuz yük daşımadan ibarət deyil. Separatçıların mənzil tikintisində və digər layihələrində İran şirkətləri də iştirak edir. Xankəndiyə daşınan qanunsuz yüklər İran şirkətlərinin layihələri üçündür. İran işğal dövründə olduğu kimi indi də separatçı terrorçu rejimlə əməkdaşlığı davam etdirir, deyə Asif Nərimanlı bildirib. Kanal Time olaraq mövzunu diqqətlə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.